Vaxtınız xeyir, problem efirdədir. Bugün də bir neçə problemə işıq salmağa çalışmışıq. Əlbəttə ki, tək yox, sizin köməyinizlə. Çünki işıqlandırdığımız problemləri siz təyin edirsiniz. Daha doğrusu, sizin bizə ünvanladığınız şikayət məktubları. Ünvanımız isə sizə bəlli olsa da bir daha xatırlatmağa dəyər. Bakı şəhəri, Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 2-21. Bu ünvana yazdığınız məktublarda həm şikayətinizi, həm də özünüz haqqında məlumatları, ən əsası, əlaqə nömrənizi düzgün şəkildə göstərməyiniz xahiş olunur. Bundan başqa qaynar xəttimiz olan 055-510-0202 nömrəsi də xidmətinizdədir. Bu nömrəyə yalnız WhatsApp vasitəsilə şikayətlərinizi ünvanlaya bilərsiniz. Müraciətiniz həm mətin, həm səs yazısı, həm də video formatında ola bilər. Video çəkərkən isə telefonu üfüqi vəziyyətdə tutmağınız xahiş olunur. Beləliklə, başlayırıq. Əvvəlcə bugün işıqlandırdığımız sujetlərlə qısaca tanış olaq. Tərtərdə baxımsız vəziyyətə düşmüş 20 yanvar abidəsi. Bakıda aşkarlanan qanunsuz tikintinin aqibəti. Samuxlu sahibkarın problemi nədir? Tariximizə hörmət etmək hər bir vətəndaşın insanlıq borcudur. Xüsusilə də bu tarix qan yaddaşımızla bağlıdırsa. Tərtər rayonunun Azad Qaraqoyunlu kəndinin sakinləri hesab edir ki, onların kəndində bu məsələ ilə bağlı problem var. Bəli, sakinlər kənddə Böyük Vətən müharibəsinin və 20 yanvar şəhidlərinin xatirəsinə ucaldılmış abidələrin bərbad vəziyyətdə olmasından narazıdırlar. Problemi işıqlandırmışıq. Ən əsası, deyəsən, həlli də var. Verilişimizə Tərtər rayonunun Azad Qaraqoyunlu kənd sakinləri müraciət edib. Onlar deyirlər ki, kəndlərində 20 yanvar şəhidlərinin xatirəsinə, həmçinin 1941-45 Böyük Vətən müharibəsi iştirakçılarının xatirəsinə ucaldılan hər iki abidə bərbad vəziyyətdədir. Kənd sakinləri onu da deyir ki, illərdir abidələrə baxılmır və burada hətta malqara otarılır. Şəhidlərin xatirəsini yaşatmaq üçün ucaldılan abidələr bir dəfə də olsun bu illər ərzində təmir olunmuyub, nə də ki, burada təmizlik işləri aparılıb. Abidələrin ətrafını zibil bürüyüb, hər tərəfi olduqca pis vəziyyətdədir. Baxan yoxdur da, bura kimsə baxa, kimincə ötəsində ola gələ baxa, baxan yoxdur. Baxsalar, bu günə düşünməz. Bax, bu bizim şəhidlərin abidəsidir. Bu günə düşübdür. Obirisini də çəksəniz, obirisi də bizim vətən müharibəmizin, atalarımızın, babalarımızın abidəsidir. O da o gündədir, qanqal bitib. 45-in, 41-45-in abidəsidir. Heç düşmən bu şəkildə abidələri bugünə qoymur. Qoyun otlayır, mal otlayır, pis vəziyyətdə. Adam xəcalət çəkir, kəndə gələndə, kətdən keçəndə, bunun böyründən keçəndə adam bu işlərə baxıb xəcalət çəkir. Bu kətdə yaşayırıq, bu kəndin bu abidəsi bərbət haldadır. Bir xahiş edirəm, bizim imkanımız yoxdur bunu düzəltməyə. Sizdən xahiş edirəm, bu abidəni düzəldin, gələndə də fərəhlənə baxaq ki, bizim də belə 40-45-də döyüşənlərimiz olur. Sakinlər onu da bildirdi ki, abidələri bir neçə dəfə onlar öz vəsaitləri hesabına təmir etmək istəsələr də maddi vəziyyətləri buna imkan verməyib. Məsələyə Azad Qaraqoyunlu kənd bələdiyyəsinin sədri Qəzənfər Mehdiyev aydınlıq gətirdi. Həmin abidə 41-45-ci il şəhidlərinin xatirəsinə həsr olmuş abidədir. Həmin abidə 70-ci illərin axarlarında hazırlanıb. Həmin yerdə eyni zamanda 20 yanvar şəhidlərinin xatirəsinə aid olan abidə də vardır. Həmin abidələr uzun müddət düzəldildiyi üçün təmirə ehtiyacı var. Lakin bizim hal-hazırda bələdiyyə ərazisində 20 yanvar 41-45-ci il şəhidləri, həmçinin Böyük Vətən müharibəsi şəhidlərimizin xatirəsini əbədiləşdirmək üçün bələdiyyə ərazisində geniş yeri ayırmışıq, böyük layihəmiz var. Həmən layihə əsasında abidə kompleksi yaradılacaqdır. Abidənin təmizliyi ilə əlaqədar onu deyə bilərəm ki, yaxın saatlarda həmən abidənin üzəri təmizlənəcəkdir. Məsələdən çox keçməmiş Azad Qaraqoyunlu kənd bələdiyyəsi tərəfindən abidələrin ətrafında təmizlik işlərinə başlanıldı və bununla bağlı bizə video görüntü də göndərildi. Ümid edək ki, tezliklə bu abidələr tam təmir olunacaq
və burada aparılan təmir bərpa işlərindən sonra bir daha belə xoşa gəlməz anlar yaşanmayacaq. Məsələni diqqətdə saxlayıb bir də bu mövzuya qayıdacağıq. Fövqəladə Hallar Nazirliyinin Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyi tikintidə təhlükəsizliyin təmin olunması istiqamətində işlər görməkdə davam edir. Belə işlərdən biri də Xətai rayonu Polad Həşimov küçəsində aparılır. Əməkdaşımız İlkin Abbas deyilən ünvanda olub. Fövqəladə Hallar Nazirliyinin Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyi tikintidə təhlükəsizliyin təmin olunması istiqamətində üzərinə düşən vəzifələrin icrasını davam etdirir. Agentliyin mütəxəssisləri tərəfindən paytaxtın Xətai rayonu Polad Həşimov 13 ünvanında yerləşən obyektin qanunsuz olaraq önündə artırılmalar aparıldığı və sakinlərə məxsus yaşayış binasının bağçasında hasara alınma faktı aşkar olunub. Dərhal Nazirliyin əməkdaşları tərəfindən əraziyə baxış keçirilib. Məlum olub ki, ərazidə qanunsuz tikinti aparan elə oranın yaxınlığında yaşayan Səlim Dadaşov adlı şəxsdir. Ərazi qanunsuz olaraq hasara alınarkən 8 ədəd şam ağacı da hasarlanan ərazidə qalıb. Çox mənzilli yaşayış binasının ümumi istifadə olan həyətlərin sahəsində bugün əməkdaşlarımız tərəfindən qanunsuz olaraq ərazinin zəbt edilməsi faktı aşkar edilmiş. Ərazidə gördüyünüz kimi çox illi şam ağacları hasara alınaraq əhatə edilmişdir və bununla əlaqədar müvafiq qanunvericinin tələblərinə uyğun olaraq səhərsi gün biz bu məsələni axtlaşdırıb müvafiq dövlət orqanlarına, Xətai rayon icra hakimiyyətinə, rayon polis idarəsinə, şəhərsanlıq araşdırma komitəsinə müvafiq tədbirlərin görülməsi ilə bağlı tərəfimizdən müraciətləri göndərəcəyik. Obyekt sahibi Səlim Dadaşov hazırlanma işini ərazini abadlaşdırmaq məqsədi ilə etdiyini deyib. Fövqəladə Hallar Nazirliyinin sektor müdiri Bəxtiyar Tağıyevin sözlərinə görə nazirliyə tikinti ilə bağlı heç bir rəsmi sənəd təqdim edilməyib. Bəxtiyar Tağıyev həmçinin əlavə edib ki, tikinti zamanı qanunvericilikdə nəzərdə tutulan normalar kobud şəkildə pozulub. Gördüyünüz kimi hal-hazırda qeyd olunan ərazidə tikinti işi getmir, yəni hal-hazırda dayanıb, ancaq bu işlər yəni gün ərzində, yəni səhər saatlarında baş verib. Biz indi öz tərəfimizdən yəni əraziyə yəni əməkdaşlarımız gələn kimi bu tikintinin qarşısını alıblar bu işlərin davam etdirilməsi ilə bağlı. İndi faktiki olaraq bu ərazidə sakinlərin narazılığına səbəb olmuş mişar daşları tökülüb, o daşların deməli ərazidən yolun açılması ilə bağlı deməli işlər görülür. Nazirliyin rəsmisi onu da əlavə etdi ki, bundan sonra da qanunsuz tikirlərin qarşısının alınması prosesi davam etdiriləcək. Samux rayonu Füzuli kəndindən olan sahibkar Tükəzban Nəsibova şikayətçilər sırasındadır. Onun problemi subartizyanla bağlıdır. Xanım iddia edir ki, 2004-cü ildə öz zəhməti ilə ərsəyə gəlmiş subartizyan quyusu 3 ildir ki, fəaliyyətsiz vəziyyətə düşüb. Məsələni araşdırmışıq. Əslində işin nə yerdə olduğunu bilmək istəyirsinizsə, sujeti izləməyiniz məsləhətdir. Samux rayonundan olan sahibkar Tükəzban Nəsibovanın problemə üst tutmaq səbəbi subartizyan quyusu ilə bağlı yaşadığı problemdir. Əvvəlcə Tükəzban xanımla tanış olaq. Tükəzban Nəsibova Samux rayonunun Füzuli kəndindəndir. O, 2004-cü ildə 30 il ərzində əkilməyən torpaq sahələrində iş qurmaq qərarına gəlib. Elşad Tələvəz Toxumçuluq MMC-nin əsasını qoyan xanım 70 hektara yaxın sahədə günəbaxan bitkisi əkib. Sahənin suvarılması üçün 2 subartizyan quyusunu da şəxsi vəsaiti ilə qazdığını deyən Tükəzban xanım 2018-ci ilə qədər işində uğurla irəliləyib. Hətta o, həmin il Azərbaycan Respublikasının iqtisadi inkişafına verdiyi töhfəyə və sahibkarlığın genişləndirilməsi ilə bağlı dövlət siyasətinin həyata keçirilməsində səmərəli fəaliyyətinə görə tərəqqi medalı ilə də təltif olunub. Amma elə 2018-ci ildə Tükəzban xanımın problemləri başlayıb. Belə ki, subartizyan quyularından birinin fəaliyyəti dayandırılıb. 2018-ci ilə qədər mən suvarma suyunda problemim olmayıb. Sadəcə 2018-ci ildə mənim istifadəyə və icarəyə verdiyim, istismara verdiyim artizanın birinin su xətti İşıq idarəsi tərəfindən dayandırıldı. Mən müraciət elədim işıq idarəsində ki, xəttin bir naraliflərinə dedi, suvarma sistemləri idarəsi bizə məktub göndərdi ki, filan kod nömrəli, filan reper nömrəli arsanın xəttin aralı. Mənim o arsana ehtiyacım yoxdur. Mən suvarma sistemləri idarəsinin rəisi Gülağa müəllimin yanında oldum.
bir dəfə yox dəfələrlə ki, külağı mənim sahələri suvarmaq lazımdır. Açsan da xəttin aralatmışsın, nə məsələdir? Dedim, mən icazə vermirəm açsan işləməsinə. Dedim, ya məqsəd nədir? Məqsədimi açıqlamadı. Hazırda əkin sahələrində hökm sürən vəziyyət heç də ürək açan deyil. Tükəzban xanım bitkilərin tamamilə məhv olacağından narahatdır. Dün mənim icarəyə götürdüyüm ərazi 70 hektar ərazidir. Buranda 2 artsan təmin edir, artsan biri dayandırdığı görə məhsulun suvarmasında problem var. Hazırda görürsünüz ki, məhsulun texniki yetişkənlik fazasıdır. Halbuki bu hələ inkişaf etməlidir, texniki yetişkənlik fazasında 2 ay var. Amma ömrünü başa vurur, çünki suvarma yoxdur. Məhsuldarlıq da olmayacaq. Sahibkarın şirkətində mövsüm boyu 20-25 nəfər çalışır. Yəni, bu sahələrin məhsuldarlığının olması həm də sadə kəndlinin ruzisi deməkdir. Neçə illərdir biz ailəmizi bu təsərrüfatla dolandırırıq. 2 ildir ki, bu təsərrüfatın suyunu kəsirlər, su vermirlər. Biz adiyyatı qurumlardan xahiş edirik, bu təsərrüfatın suyunu versin, biz ailəmizi dolandıraq. İşləməyə yerimiz yox. 6 baş külfətəm. Çöllərdə gündəlik günəmuz işləyirəm, günəmuz işlədiyimizin haqqı yaxşı olur. Su yaxşı olanda, məhsul yaxşı olanda haqq da yaxşı olur. 2 ildir məhsulumuzu yaxşı yığa bilmirik, günəmuz pulumuzu da ala bilmirik. Problemi aydınlıq gətirmək üçün Samux Suvarma Sistemləri İdarəsinə müraciət etdik. İdarənin əməkdaşı Xəyal Cabbarov məsələnin əslində necə olduğunu izah etdi. 2004-cü ildə Elşad MMC rəhbəri Tükəzban xanım öz şəxsi vəsaiti hesabına 2 ədəd subartisan quyusu qazdırmışdır. 2018-ci ilə qədər həmin ərazidə olan əkin sahələri həmin 2 ədəd subartisan quyusunun vasitəsilə suvarılmışdır. Tükəzban xanım həmin bərəkət tərəvəz toxumçuluq kooperativinin ərazisində olan torpaq sahələrinin suvarılmasına heç cür imkan yaratmamışdır. Və bunun nəticəsində həmin kooperativin əkdiyi 30 hektar günəbaxan sahəsi yanaraq tamamilə məhv olmuş. 2018-ci ildə Elşad MMC-nin Bərəkət MMC ilə arasındakı münaqişəni dayandırmaq üçün İdarə və Rayon Yerli İcra Hakimiyyəti nümayəndələri Elşad MMC-nin rəhbərliyini və həmin adı çəkilən Bərəkət Tərəvəz toxumçuluq kooperativinin rəhbərliyi ilə arasındakı münaqişəni dayandırmaq üçün icra hakimiyyəti və idarə tərəfindən nümayəndələr hər iki rəhbərliklə profilaktiki söhbətlər aparmağına baxmayaraq Elşad MMC-nin rəhbəri Tükəzban xanım heç bir razılığa gəlməmişdir. Və bu razılığa gəlmədiyi üçün idarə tərəfindən 2018-ci ildə həmin subartisan quyuları elektrik şəbəkəsindən ayrılmışdır. Bununla yanaşı bir daha nəzərinizə çatdırmaq istəyirik ki, Elşad MMC ilə Azər Aqrar Dövlət İstehsalat və Emal Birliyi arasındakı müqavilə 2020-ci ildə bitmişdir. Əgər Tükəzban xanım, deməli, əkin sahələrini suvarmaqdan ötürü idarəyə yenə müraciətlər etmişdir. Yəni, bir idarə olaraq həmin şirkətin, Elşad MMC-nin və Tükəzban xanımın suvarma ilə təmin etməkdən ötürü yalnız onun bir yolu var ki, deməli, birinci Elşad MMC idarəyə olan borçlarını ödəməli və həmin ərazidə olan digər şəxslərin əkdiyi torpaq sahələrinin suvarılmasında və onlara əkən şəxslərin hüququnu əgər pozmazsa, onların suvarılmasını təmin etməyə köməklik göstərərsə, yenidən Elşad MMC-yə, yəni ki, Tükəzban xanıma idarə tərəfindən müəyyən köməklər göstəriləcək. Yəni, istənilən halda kompromisə getmək məsələnin həlli deməkdir. Özü də tək bir tərəf üçün yox. Ümid edirik, Tükəzban xanım da bu tövsiyəni əsas götürəcək. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza göndərə bilərsiniz. Hələlik, görüşmək ümidi ilə.